Salam əziz şagirdlər, bugün sizlərlə 97-ci testə baxacağıq. Bizə 3 hökmdar verilmişdir. Uzun Həsən, Şah 1-ci İsmail, Şah 1-ci Abbas. A variantında Osmanlılarla Mərənd sülhünün imzalanması verilmişdir. Osmanlılarla Mərənd sülhünün imzalanması 1618-ci ildə baş verdiyi üçün biz bunu götürəcəyik Şah 1-ci Abbasın dövrünə. Çünki Şah 1-ci Abbasın hakimiyyət illəri 1587-1629-cu illərdə olmuşdur. A variantını 3-ə yazırıq. Otluqbeyli döyüşündə Osmanlı qoşunlarına məğlub olması. Otluqbeyli döyüşü 1473-cü il avqust ayında baş verdiyi üçün bunu da B-ni də birinci variant, yəni Uzun Həsənin dövrünə aid edirik. Çünki Uzun Həsənin hakimiyyət illərinə nəzər salsaq 1468-dən hökmdarlıq dövrü başlayır 1478-ci ilə qədər. C variantında Mərv döyüşündən danışır. Mərv döyüşündə Şeybanilərin məğlubiyyətə uğradılması. C variantına aid eləyəcək ikinci yerdə yazılan Şah 1-ci İsmaila. Çünki Şah 1-ci İsmail 1501-ci ildən 1524-cü ilə qədər hakimiyyətdə olmuşdur. Mərv döyüşü isə 1510-cu ildə baş vermişdir və 1510-cu ildə Şah 1-ci İsmail Şeybaniləri məğlubiyyətə uğradaraq Xorasan ərazisini Səfəvilərə birləşdirmişdi. D variantına nəzər salsaq, Səfəvi dövlətinin paytaxtının Təbrizdən İsfahana köçürülməsi haqqında məlumat verilibdir. Səfəvi dövləti paytaxtı Təbrizdən İsfahana deyil, Qəzvin ərazisinə köçürülmüşdür. Daha sonra Qəzvindən İsfahana köçürülmüşdür. Ona görə D variantında düzgün yazılmadığı üçün heç bir hökmdara aid etmirik. Osmanlı dövlətinə qarşı mübarizədə Cəlalilər hərəkatından istifadə edilməsi, Cəlalilər hərəkatı isə 16-cı əsrin sonu, 17-ci əsrin əvvəllərində baş verdiyi üçün bu hərəkatdan da Osmanlı dövlətinə qarşı istifadə etmək istəyən Şah 1-ci Abbas olmuşdur. Deməli, A ilə E variantları aid olacaqdır Şah 1-ci Abbasa, B variantı aid olacaqdır Uzun Həsənə, D variantı isə aid olacaq heç birinə, C variantı aid olur Şah 1-ci İsmaila.